Salam aleyküm. Bayramımız mübarək olsun inşallah. İlahır çərşənbəsi münasibəti hamı təbrik edirik. Bu günləri, yəni hər çərşənbə olduğu kimi bu günlərdə qonağımız var. Qonaqlarımızı dəvət edəyim bir dənə təntənələ surətdə. Ay salam uşaqlar, bayramlarınız mübarək olsun. Neçə gözəl bayramlara çıxasınız. Bu da mənim bir kiçicik hədiyyəm də olsa sizlər üçün. Ağzınız şirin olsun. Həmişə uğurlar sizinlə olsun. Necəsiz? Mən üçün bir yer düzəldərsiz, mən də gəlim oturum. Hə, mümkündür. Necəsiz, nə var, nə yox? Çətin deyir, soyuq deyir. Baxın da. Bərdəşsiz. Nərmidik burada. Eşitim, inəklər də var burada, ha? Var. Maşınqalarla da, hə, sağmaq. Özümüz, yox, özümüz. Siz necə qızlar, bacardınız? Bacardım. Yumurtaları götürəndə toqlar vurmurdu sizi. Novruz bayramı elə bir bayramdır ki, bu neçə illərdir bu torpağın üstündə, bu otda qalanıb, hər çərşənbələrində necə deyərlər, bayram süfrələri açılıb. Yəni, biz də onun bir təmsilçisiyik, biz də aşırcısıyıq. Arzu tutun, arzularınız, niyyətləriniz yerinə yetsin, nə deyim. Oynamaqla necə, arabız var? O, ölmür, yox. Darıxmısınız yəqin, hə, yoxsa? Gəlsin ləzgin qahvası, sizlərlə bir oynayaq. Oynayaq, bura oynayaq. Templisini sizin üçün oxuydum ki, bəlkə mə oynaya bilərsiniz. Mən inanıram ki, burada oturan hər bir qız qəşən şəkər bura bükməyə bacarır. Qırağın bükməsə də naxşın vura bilir. Şəkər bura görüb, lə şəkər bura. Adım bacarır. Hələ mahnılarım var da, üç dənə mahnı var. Atalar üç dən deyib. İkisi... Hə, hə, üç dənə opşi mahnı oxuyacam, üç dənəsində tullanacam. İnşallah. Yəqin arxamca siz də gəl, tullanacaqsınız Allah qırsa. Mən gələrəm, qalanı bilmə. Sən oldun, sən oldun, aman yerim sən oldun, sən oldun, sən oldun, güman yerim sən oldun, hər yandan əllərini, əllərini üzəndə, sən oldun, pənahım, güman yerim sən oldun, mən indi bilmişəm, hər gözəldə yar olmaz, bir ömür durnalar, qoşalaşsa yar olmaz, həndi bildi də sözlərini. Saçın ucun hərməzlər, gülün üsulu dərməzlər sar gəlin. Saçın ucun hərməzlər, gülün üsulu dərməzlər sar gəlin. Sən yəqin vakala getdin, sən yapar tapiyanaya.
Konservatoriyada oxuyuram. Oxumusan. Oxuyursan da indi də. Lap yaxşı. Mən istəyirəm bu günə baxaxır çərşənbədə danışaq adətlərimizdən. Uşaq vaxtı nə edəmisiniz? Papaq atmısınız? Papaq atanda sizə də yazıblar bəxtici başqa qapıya. Sub tökənlər toxu. Bir anekdot var. Mən misal gətirim. De bir gün gəlir kasıb. İndi görür ki qonşusu imkanlıdır. Bunun evindən səs çıxmır. Bu gəlir yeyir, içir, kef eləyir, aləm dəyir birbirinə. Bu varır qonşusunun yoldaşı deyir ki, ay filan kəsib, sən qonşun kəsib, bizim qonşumuz kəsibdir. Bunun evinə səs çıxır da belə şum, qam. Deyir ki, onun pulu yoxdur, ona görə yeyir, içir, sevinir. Deyir, gəl bir gün bunu da qapısına ataq, biz pulu biraz qoyaq. Görək bu neyəcək? Bunun qapısına biraz balaca torbada qoyur pulu, qonşusu götürür, gizlin. Bilmirək kim qoyub. Bir gün gəl, gör qonşusundan əvvəlki kimi, səslər gəlmir. Dörd qonşusunun qapısına deyir ki, qonşu sən niyə səsi gəlmir sənin evindən? Deyir ki, deyir qonşusuz, biraz qızıl tapmışam, sakitliyirəm ki, biraz axıra qədər də olsun. İndi sən daha kimi, elə bir qonşusunun qapısına atırsan ki, onda yumuşayan olsun. Məqam gəldi, çatdı sən olduğuna. Yoruldunuz? Yox. Mən bir dənə bura çıxım, görüm nə var. Bunu özünüz dəxmişsiniz. Gəlin ürək arzularınızı, bax, bu çərşənbə axşamında deyin, bildirin. Qısa müddət ərzində, çox bir dənə qəşək, estradada oynayaq. Nə var, daha özümüzü də sirkəliyə tökək. Arzularınızı deyin, ən gürültülü arzularınız Azərbaycan xalqına və sizi izləyənlərə nə deyə bilərsiniz? Bizi izləsinlər, bizi izləməyə davam eləsinlər. Hər birinin bayramı mübarək olsun. İnşallah Allah Taala hər birinə ruzu bərəkət, xoşbəxt həyat versin. Bayramınız mübarək olsun. Amin. Yenə kimin sözü var? Biz də qoşulduq. Sən şəriksən, başa düşdüm. Yenə kim nə deyə? Hər kəsi burdan bayramı təbrik edirəm. Novruz bayramınız mübarək olsun. Süfrələrinizdə bol olsun, huzurlu bərəkətli olsun. Həmişə şirin danışın, gülün. Üzünüz hər zaman gülüş əksik olmasın. Bizi də unutmayın və bizi izləməyə davam edin. Çünki bura çox maraqlıdır. Mən də təbriklərə... Mən də təbriklərə qoşuluram. Hər kəsin... Bayramı təbrik edirəm. Nərminin təbrikən şəxsən əvuz rəzələsən. Doğru arzulayıram. Bir baba izləsinlər. Amin. Gəlin bir də estradamıza da başlayaq. Oyna.
sevindim, məmnun oldum sizlərlə. Çalışdığım qədər sizləri biraz hardasa emosional xoş hallar bəxş eləməyə çalışdım. Yəqin ki, alındı. Allah korusun, biraz da müddət ərzində keçəndən sonra yenə də gəlib sizlərin yanına görüşlərinizə gələcəm. Çox sağ olun, bayramlarınız mübarək olsun. Sağ olun.